Birinci növbədə kompleks yanaşma. Kompleks yanaşma nə deməkdir? Yəni sən, tutalım ki, bir Həsən özünün planlı çalışma metodunu necə həyata keçirir? O, bu məsələyə bir abituriyent olaraq necə hazırlaşır? Bir qrup insanlar, uşaqlar var ki, dağınıq şəkildə hazırlaşır, dağınıq. Yəni, pərakəndə şəkildə. Məsələlərə ciddiyə almır, məsuliyyətlə yanaşmır, məsələyə belə deyə tənqidə yanaşmır, disiplinə az olur. Məsələyə kompleks yanaşmaq o deməkdir ki, yəni məsələləri daha geniş şəkildə götürür, məsuliyyətlə yanaşmaq, planlı çalışmaq. Yəni bir özü üçün plan qurmalıdır ki, bu günləri mən nə edəcəm, bu gün mənim görəcəyim işlərimin adı nədir? Onu planlaşdırmalıdır. Sistemli yanaşma və disiplin. Xüsusilə disiplin məsələsi nə deməkdir, dəyərli uşaqlar? Disiplin odur ki, sənin məsələyə ciddi yanaşma. Yəni, bəzi məsələ götürək oğlan uşaqlarını, sonra götürək bu uşaqlarını. Oğlan uşaqları abituriyent olaraq, məsələn, bəzən görürsən ki, hazırlaşma metod, hazırlaşarkən dərslərinə, çalışarkən bəzi belə deyək, pərakəndəliklərə yol verirlər, qərarsızlıqlara yol verirlər. Məsələn, tutalım ki, qərar verir ki, mən bugün gələcəm, tamam, bunu hazırlaşacam, bunu oxuyacam, onun üstündən xətt çəkir. Məsələn, tamam, başqa bir halaya girir, başqa bir, deyək ki, dərsi götür hazırlayır. Və yaxud da ki, məsələn, qabaqda bir, onun bir hansı bir ailə ilə bağlı, nəmin dərslə ilə bağlı, hansı bir tədbiri varsa, mənim bir əlavə bir çalışması varsa, dərsini qapatır, gedir, o bir işlərlə məşğul olur. Oğlan uşaqlarında müşahidə göstərir ki, hazırlıq prosesləri daha dağılıq olur, nəinki qızlarda. Oğlanlardan daha çox tələb olunan şey nədir? Biraz məsələni konkret eləmək, məsələyə daha konkret yanaşmaq, istədiyini əldə eləmək üçün oturmağı bacarmaq. Məsələn, qız uşaqları məsələn oturmalı saatdan oturar, çalışar, 2 saat, 3 saat, 4 saat, 5 saat. Oğlan uşaqları bəzən görürsən ki, hamısına şamil olunmur. Görürsən ki, 2 saat oturdu, saat yarımdan sonra başlayıb, telefonu götürür, nə bir mesaja baxır, mesaj göndərir, axıra qədər oturub çalışa bilmir. Hövsələsi daralır, səbri daralır. Bax, bu mədəniyyətə, bu vərdişə yerənmələri lazımdır. Təbii, indi artıq 2-3 ay qalıb, indi Hüseyin müəllim deyir ki, buna yələn, ola bilər ki, gec olsun, amma yenə də buradan bəzi şey özünüzü götürməlisiniz. Çünki siz oturub çalışma mədəniyyətinə, çalışma texnikasına malik olmalısınız. İndidən özünü öyrəşdirməlisiniz ki, sabah ali məktəbə qəbul olanda artıq o çətinliklər sizin üçün belə deyək, böyük çətinliyə çevrilməsin. Qız uşaqları təbii hazırlaşma, oturma disiplini beləndir ki, otururlar 2 saat, 3 saat çalışırlar. Amma oğlanlardan fərqli olaraq necə çalışırlar? Duyğular ilə iş görürsən, bir edəcəm, iş görürsən, alınacaq, iş görürsən, bir edəcəm, alınacaq. Oğlan belə deyir, bəsmə gəlir, belə deyir. Özünü belə deyək də, özünü narahat edir, özünü əlavə mesajlarla yüklüyür. Oğlanların fikri zikri bayırda olursa, qızlar sağlıklaşırsa daha çox özlərini mənfi proqramla yüklüyürlər. Məsələn, belə deyək, özləri yorulur mənfi fikirlərlə, bədbin düşüncələrlə. Bax, bu tip, belə deyək, düşüncəni qovmaq üçün nə etmək lazımdır sualına cavab belə olacaq. Yəni, mən o fikirlərin beynimə gəldiyi zaman düşünməyəm. Ümumiyyətlə, dəyərli uşaqlar, bizim ən böyük problemimiz nədir bu günləri məktəblərdə konsentrasiyanı uşaqlarda bərpa eləmək. Yəni, şagirdin düşüncəsinə köpək eləmək üçün düşünməyə, diqqətini cəmləmək, kömək eləməkdə bir nömrə məsələ konsentrasiya olmaqdır. Nə deməkdir konsentrasiya? Konsentrasiya diqqəti bir yerə yığmaq və onun üzərində çalışmaq deməkdir. Diqqəti bir yerə cəmləmək. İndi məsələn, sizin bir neçələrini qaldıracaq. Bu məsələdə biraz aktiv olmanızı istərdim. Konsentrasiyanı bir yerə yığmaq, əlbət ki, həmən olmaya bilir. Konsentrasiya bir yerə toplamaq üçün sizdən tələb olunan bəzi şeylər var. A bəndi. Birinci növbədə sən başqa fikirlər haqqında düşünməməlisən. İnsanın ümumiyyətlə psixologiyasında bəzi psixoloji hadisələr baş verə bilir. Məsələn, sayışan deyilən bir hallar olur insanlarda. Sayışan hallar nə deməkdir? Sayışan hallar sənin konsentrasiyaya olmağına mani olur. Sayışan hal sözünün mənası nə deməkdir, dəyərli uşaqlar? O deməkdir ki, sən oturub fikirləşirdin ki, oturub çalışacaqsan, birdən yanına başqa bir şey düşdü. Getdin o şeyi qurtdalayıb axtarmağa. Sən otururdun, məsələn,
çalışmalar bu zaman nə bilim ayda hansısa bir hadisə baş vermişdi, o yada düşdü. Nə bilim birdən-birə vəsvəsə beynimə gəldi, birdən-birə nə qorxu hissi gəldi, birdən-birə o sənin o daxili sosial cəsarətsizliyini meydana gətirdi. Bax bu sayışan hallara əhəmiyyət vermək. Sual verə bilərsiniz Hüseyin müəllim, bu hamada olur, yoxsa ancaq elə psixoloji cəhətdən problem olan adamlar bulur. Təbii, bu hər bir insanda baş verə bilir. Amma bunun qarşısını almaq üçün nə etmək lazımdır? İradənizi, ağlınızı istifadə edərək həmən o fikri beyninizdən yavaş-yavaş çıxartmaq. Hər bir insan özü öz səksini bilir. Hər bir şagird özü öz səksini çox gözəl bilir. O bilir ki, onun gücü nəyə çatır. Bəzən, məsələn, uşaqlar görsən nə edir? Valideynlər özünü göstərir ki, beləniz oluyor, öncə çalışır, əldən-ildən düşür, bütün günü belə əziyyət çəkir, xüsusilə gəlir ki, zəhəmə yatıb, biri yandırır, orada bilmirsən, telefonla danışır ki, olsun, tutarsın. Yəni, bu tip uşaqlar var. Valideyn deyir ki, mənim uşağım yazıb, bütün günü oxuyur, yorulur, əldən-ildən düşür, uşağım artıq xəstələcək, dəli olacaq. Bu tip uşaqlar ancaq göstərmək üçün oxuyurlar. Oxuduqları da çox azdır. Topladığı band da oğruna qədər 250, 280. Hə, sonra deyir ki, mən niyə belə topladım, mən belə oxumurdu, mən yaxşı oxurdum. Məsələ bundan ibarətdir ki, onlar özləri üzərinə aldadırlar. Ona görə özünü aldatmaman üçün nə etməlisən, dəyərli canlar? Sən bilməlisən ki, sən ciddi bir yola çıxırsan və bu yolda əziyyət var, əzab var, çətinlik var, amma bunun gözəl bir xeyri də var. Bunun üçün də sizdən tələb olunan şey məsələyə daha geniş baxmaq. Bilmədim, bura qədər dediklərini başa sala bildinmi uşaqlar sizə? Tamam. Konsentrasiya olmanın, bəyələr dedim, o sayışan hallar odur ki, yəni hər birimizin ruh halında müəyyən bir qüsur ola bilər. Yəni, birimiz bədbin ola bilirik, birimiz aktiv ola bilirik, birimiz pessimist ola bilirik, birimiz optimist ola bilirik. Amma bu demək deyil ki, mən konsentrasiya ola bilmərəm. Bu deməkdir ki, sən özünü məsələyə yönəlikdə aparmalısan. Məsələn, elmədən bir şey var, elmədən bir sual verirəm, o sualı bir neçənizi qaldıracaq və onu sonra da cavablandıracaq. Məsələn, bax, qarşıda yerləşən uşaqlara müraciət edək. Xanım, xanımlardan, buyurun, adın sənə xanım. Qalın, xaricin, biz sizi görək. Arzuman, sizin otağınız, şəraitiniz, çalışma şəraitiniz necədir? Biraz uca qalın. Bəli? Yaxşıdır. Məsələn, orada nə var əsasən? Masanızın üzərində nə olur? Bəli? Kitab, dəftər. Bu kitab, dəftərləri sən nə tər düzürsən? Necə gəldi göstərirsən ki, sən oxuyursan? Yoxsa onlar səliqə ilə bilirsən? Tamam. Kız uşaqları təbii biraz səliqəli olur, amma soruşaq görək, çalışarkən necə çalışırsan? Məsələn, hansı fikirlə gəlirsən? Hansı düşüncə ilə gəlirsən? Biraz aktiv. Nə oldu? Danışamayınsın. Tamam, əyləşin. O bir tanım, siz. Sonra olanları qaldırırsın. Biraz aktiv olacaq. Siz çalışarsan, birinci nədən başlayırsın? Ders okuma. Masanız var mı evde? Masanın arkasında oturmak istiyorum. Yani senin iş masan, yazı masan. Masanın üzerinde ne düzmüşsen? Kitapları mı, defterler mi yoksa? Her gün aynı ders okursan yoksa ne okursan? Neçe saat çalışırsan? 2 saat. Ama 3 saat. O kadar. Oğlanlar, buyur, kalkın görək. Necə saat çalışırsınız? Bəli, 1 saat yarım, yarım saat. Nə qədər? Maksim əlmək. Saat yarım çalışırsınız. Şimdi okuyarken masanın üzerinde ne koyursan? Telefon, aşağı, saat, ne var masanın üzerinde? Kitap, defter. Hangi grubu seçmişsiniz? 4. grup. Maşallah. Bu
Nasıl metrede kendisi? 4 saniye. Bu hadi yerleşim. Heee, kendim. Şimdi ne görelim Kasım Orhan? Sen gün ərzində, mesela səhər durursan, o səhər durmamı bize bir izah edin. Necə durursan? Mesela bak buraya, gittin. Dersden başlayırsan, dersden başlayırsan, okumaktan başlayırsan, neden başlayırsan? Dersi gelirsen, sonra gelmeyirsen, buradan, şuradan. Gel mi? Ona alır. O isteyin, o heves.